Salam, hər vaxtınız xeyir olsun istəkli tamaşaçılar, xoş gördük sizi. Etiraf bugün efirdədir. Mən deyərdim ki, etiraf sevənlər bir balaca efirə yaxın oturun. Çünki bu günləri özəl bir verilişimiz olacaq. Nə üçün? Onun üçün ki, bu günləri bütün Azərbaycanı təlatümə gətirən bir xəbərə yəqin ki, son qoyacaq. Və Allahın köməkliyinə və sizlərin dəstəyinizlə bir ailəni də dağılmağa qoymayacaq və çalışacaq ki, onlara mənəvi dəstək olaq. Çox önəmli bir problemli məsələ olduğu üçün biz bura bir ailəni dəvət etmişik ki, bugün bu ailəni barışdıraq, bu ailənin dedikodusuna son qoyaq, bu ailənin etiraflarını dinləyək və o ailənin bizə müraciətinə görə, çünki bu verilişdə onlar bütün açıqlamalar gətirəcəklər, bütün olaylara açıqlama gətirəcəklər və inanıram ki, siz bildiniz ki, kimdən gedir. Bu günləri qonağımız demək olar ki, Musa Musayev və Təranə Qumraldır. Bu ailənin etiraflarını dinləyək. Hər şey. Açıqlasınlar. Bu telefon niyə susmur? Kimdən danışırsan? Bunun da səbəbi var da. Musa həddindən artıq çox yorucudur. Əgər məni istəmirdinsə, deyərdin. Heç vaxt başqası ilə həyat yoldaşını tutan kişi bir yerdə ola bilməz. Üzgünün qabağında oturmuşam, başıma vururam, deyirəm sən neynədir? Mən dedim ki, mən sənin yaşamaq istəmirəm. Təyənə xanım, lazım deyil. Bıçağın kəsən yerinə yoxa, o küt yerinə mən başını kəsərdim. O bıçağın küt yerinə sizin dilinizi kəsərdim. Sevgi olmayan yer. Xoş gəlmişsiniz. Xoş gördük. Çox sağ olun. Təranə xanım, bu mahnı doğrudan da çox qəlblərə, necə deyim, toxunan bir mahnıdır. Orada işlətdiniz ki, baxmaram ulduzlara, axtarıram bir vəfasızı. Vəfasız kimdir? Sizsiz, yoxsa Musa müəllimdir? Əslində baxanda heç birimiz. Yəqin ki, mənə var. Yox, heç Musalın da günahını aldırmaq istəmirəm bu işdə. Yəni, bu işdə günahkar olanlar var. Onlar da Allah qoysa, siz Allah adamısınız. Bugün bizi, siz öz verilişimizə dəvət eləmişsiniz. Sizə böyük təşəkkürümüzü bildiririk. Öz Allahdan cəzalarını çəkəcəklər. Hər kəs, heç kim günahsız qalmayacaq. Bilirsiniz, sizə bir söz deyim. Ailə elə bir şeydir ki, ora qaranlıq bir dünyadır. Bu, təbii ki, sonda mən bir psixolog kimi, bir alim kimi öz sözümü deyəcəm. Bu, təbii ki, mən hələ belə insan deyiləm ki, hamı eşitdiklərimi deyim. İnsan öz gözü ilə gördüklərindən danışar həmişə. Ola bilsin ki, qulaq bizi allada bilər. Bəli. Ola bilər ki, kimlərinsə haqqında bugün şayələr gəzir. Mən sizə nə bəraət qazandırmıram, nə də sizi əleyhinizə bir söz demək istəmirəm. Yəni, ailə elə bir şeydir ki, qapını ki örtürsən, o ailə daxili problem yalnız ərlə arvadın arasında olur. Onu üçüncü bir şəxs kənar heç kim bilə bilməz. Amma mən istəyərəm ki, bu günləri siz özünüzə cəsarət tapın, bu verilişinə gəldiyiniz üçün çox sağ olun. Amma gəlmişsinizsə, biz çalışaq ki, bu günləri tam səmimi etiraflarımızı eləyək. Qoy həm xalqımız, həm sizi sevənlər, həm sizi sevməyənlər, həm sizi bu, həməşə bu, necə deyim, cütlük kimi görənlər, nümunə gətirənlər, onlar da bilsin ki,
nədir problem? Amma mən istərdim ki, gələn sualları mən sizə verim, amma bu etirafdır. Burada hər bir sual var. Bir də görürsən, tamaşaçı gəlib, məsələn, müğənnə oturur, tamaşaçı baxır, tamaşaçıya müsahibə götürürsən, tamaşaçı deyir ki, mən filan kəsin nə səsini bəyənirəm, nə stilini bəyənirəm. Bu tamaşaçının öz rəyidir. Yəni, o demək deyil ki, o müğənnə, o sənətkar, sənətkar deyil. Xeyr, onun öz aləmi var, öz yeri var. Bu, hələnin bir sözü var. 9 milyon insanın sözün 5 dənə televiziyacısı deyə bilməz, 3 dənə yazar deyə bilməz. Yəni, bunu yalnız özünüz. İndi mən sizə bir sözü, amma bizim suallarımız həm sərt olacaq, həm mülayim olacaq, həm təbii ki, axırda da öz açıqlamağımızı gətirəcək inşallah. Yəni ki, bugünkü siz çıxmışsınız bu cəsarətlə, mən sizə özlərinin təşəkkürümü edirəm. Çox sağ olun. Bugünkü etiraf sizinlə baş verən son dərəcə xoşa gəlməz qalmaqalla başlayır. Bir qisim insanlar deyir ki, bugün gündəmə gəlmək üçün qəsdən, siz bunu qəsdən etmişsiniz gündəmə gəlmək üçün. Və bir dəqiqə sualı tamamdır. Çünki bunun başqa izahı elə bil ki, yoxdur. Nə Azərbaycan kişisinə, nə də Azərbaycan qadınına yaraşmayan bir haldır bu, baş verdi. Bəlkə də sizi məcbur etdilər buna. Çünki elə insan olur ki, özü də bilmədən elə hərəkət edir ki, və sonra da ona nəsə istəyirsən, eləyəsən, don geyindirə bilmirsən. İndi buna sizə açıqlama gətirin, mən də sizə cavab verəcəm. Mən də bir daha təşəkkür edirəm bu verilişə dəvət etdiyinizə görə. O insanın psixologiya deyirlər, psixologiyası pozulanda siz dediyiniz şeylər əmələ gəlir. Və o cümlədən ona qıraqdan təzqiqlər göstərəndə o əmin şeylər alınır. Və onu demək istəyirəm ki, götürək bir başqa planetdən bizim yer planetimizə baxanda o bir film də var burada, o həmin planeti yavaş-yavaş qırmızı rənglər bürüyür. Yəqin ki, bilmirəm, baxmışsınız, baxmamışsınız, ancaq mən o filmlərə baxmışam. Yəni, orada deməli, vampirlər olur. Birini-birini dişləyir, o dişləyəndən sonra həmin vampir, həmin dişləyir, çevrilir, o da vampir olur. Və yavaş-yavaş bu dünyada bütün hər bir şey, yəni, vampirləşir. İnsanlar hamısı o pis, həmin o vampir olurlar, xəstələnirlər də, o virusa tuturlurlar. Çünki ne? Çünki bir-birinin qanın içində olacaq. Qanın içində, bəli. Bir başqa planetdən bizim planeti nəzər salanda, yavaş-yavaş bu proseslər gedir. Çünki bu da nədir? Yəni, qurban olum Allaha, Allah-u Teala o qiyamət gününün yaxınlaşdığını göstərir. Mən əvvəllər tsunami, məsələn, görməmişdik, bilmirdik. Zəlzələlər olurdu, az-az baş verirdi. Ancaq bu qədər dəhşətli zəlzələlər, tsunamilər baş vermirdi həyatda. Amma sizə bir söz deyim ki, siz deyirsiniz, zəlzələlər olurdu. Amma bu qədər də sizin kimi dəhşətli qalmaqal olmamışdı, bunu da görürüm. Musa müəllimin sözü buna gəlir ki, bizdən də söz çıxıbsa, deməli, dünyanın axırıdır. Yəni ki, bunu da gördük. Yəni, tsunamiləri gördüyümüz kimi bunu da gördük. Bəli, niyə görə mən sözümün canını gətirib, mən o demək istəyirəm. Yəni, insanlar da həmişə çalışırlar ki, yaxşı insanları boxsunlar, dişləsinlər, onu da həmin virusunu keçirsinlər yaxşı insanlar. Çalışırlar ki, hansısa bir yaxşı cütülük yüksə, biz yaxşı nümunəvi, əgər biz xalqın qarşısında, əgər xalqın rəqbətini qazanan bir cütülük yüksə, bir ailəvi, bir sənətkar kimi, əgər biz bu xalqın rəqbətini qazanmışıqsa, biz tamaşaçı rəqbətini, pərəşkar rəqbətini qazanmışıqsa, necə yanı başqa, özə ki, bu xalqımız istəmir, xalqımızın qadasını alın. Bizi xalqımız həmişə sevib. Söhbət orasındadır ki, o deyir, o milçə bir şey deyir, ürək planıdır. Sənətimizin içində olan, bu şov biznes aləminin içində olan insanlar ki var, çirkin insanlar ki var, sənətdən xəbəri olmayan. Və çalışır ki, elə sənəti bacaran insanlardır, sənəti olan insanlardır. Ancaq əsas o sənəti olanlar yox. Sənəti olmayanlar çalışır ki, bizim bu cütülüyümüzə xərər gətirsinlər. Bizim çaxnaşma salsınlar, ara vursunlar. Mən son vaxtlar özümü bu qədər, məsələn, necə deyim, bu qədər aciz bilməmişəm, bu qədər, məsələn, hər şeyə inanan bilməmişəm, bu qədər özümü, nətər deyim, heç bir şey, balaca bir şeyi böyük qalmaqala çevirmişəm. Necə deyim, bu hamısı
probleme çevirmişəm. Yaxşı, Musa müəllim. Özümdən asıl olmayan. Kənanə xanım, bax bu xoşa gəlməz qalma qal. Xoşa gəlməz qalma qal. Nəyinizə lazım idi? Valla bu bilərəkdən olmayıb İlham bəy. Bilirsiniz ki, yəni bu çirkin reklam xatirinə olan şeydir. Bu heç kimə də lazım biz, deyil. Biz istəməzdik ki, bu boyda biz istəmirik bunu. Bizim reklamımıza belə reklama ehtiyacımız yoxdur. Bizim biz belə çirkin reklamlarla gəlməmişik. Biz tanınırdıq da, bizi tanıyırdılar da, bizim mahnılarımız yazdığım mahnılarla hamla bərabər oxuyurduq. Yenə əlavə sadəcə onlara biz belə şeylər çox olub. Belə atmacalar, belə söz söhbətlər dəfələrlə olub, amma heç vaxtı bilirsiz necədir? Musa axır vaxtlar biraz elə bil ki yenə deyirəm, onun əsəblərin körlənməyi ilə də nə ilədirsə mənə bata bilməzlər. Mənə söz də yetirə bilməzlər. Mənə xərər də gətirə bilməzlər. Mən həmişə də deyirəm ki, quru palçıq yapışmaz. Kim qıraqdan nə deyir desin. Mən bugünkü gündə hamı gördü ki, mən qaçmadım. Yayımlara çıxdım. Sözümü dedim. Müxbirlərlə görüşdüm, sözümü dedim. Kim nə soruşdusa, kim hara dəvət elədisə, mən bir yerdən qalmadım. Gördüyünüz kimi siz də dəvət eləyəndə dedim ki, baş üstə. Bəli. Həmin dəqiqədən dedim ki, baş üstə gələrik biz. Yəni mənim heç nədən qorxacağım yoxdur, çəkinəcəyim yoxdursa, niyə getməməliyəm ki? Niyə qaçmalıyam mən? Mən də çox qaçmışdım ki, o dediyim mən bayaq sözüm üstünə gətirirəm ki, İlham bəy. O axırda yapışdılar da, o həmin o topalandılar belə, quru qaldılar məni. Quru qaldılar, hamısı bir yerdən başladı dişləməyə, məni də o virus keçirdilər. Ancaq düzdür. Onda sizin dedikləriniz özünüz, məsəl üçün, efirdə dedikləriniz, başqa bir kanalda, zəyin telefon bağlantıları ilə olub, dedikləriniz hamısı yalandır da. Bilirsin nə dedi? Bilirsən, bir söz deyəndə başqa jurnalistlər də görsən ona don geyindirirlər. Və onu biraz da şişirdirlər, biraz da öz reytinglərini qazandırırlar. İstəyir jurnalist olsun, istəyir televiziyalar olsun, kanallar olsun. Bak bizdə nə gedir, hamısı da efirə gedəcək. İnanın ki, heç nə kəsilməyəcək. Mən də xahiş elədim ki, kəsilməyəcək. Nə var? Allahın xatirinə bax. Nə danışırsınızsa, hamısı efirə gedəcək. Çünki, niyə? Çünki mən heç vaxt heç kimin şəxsiyyətini təhqir etmək fikrim yoxdur. Və olmayacaq da neçə illərdir mən efirdəyəm. Heç kimi mən təhqir edəm. Hətta təhqir olunmuş insanları belə gətirib aydınlaşdırmışıq ki, nə məsələdir, açıqlasınlar. Mən səbəb xalqımız bilsin. Sözün açığı, Dərin xanım özü bilir ki, cəmaat da bunu, xalq da bilir, hamı bilir ki, məclislərə gedirik, konsertlərdə olunuq, şənliklərdə olunuq. Yəni, hamı bilir ki, bir-birimizi nə qədər artıq dərəcədə sevən bir insanlarıq biz. Və bu deyir, sevgi də belədir ki, yəni ki, o sevgi olmasa da qısqançlıq olmaz. Yəni, sevəsən ki, qısqançlıq olsun. Təsəvvür edin ki, mən Moskvada da olmuşam, başqa yerlərdə də olmuşam. Mən hansısa iş başında olmuşamsa da, təsəvvür edin, ancaq telefonla bir saatin içində, bəlkə 5 dəfə, 6 dəfə mən telefonla danışmışam. Öz də yorulurdu mən onunla telefonla danışanda. Deyirdim, yaxşı, sağ ol, uşaqlar necədir, sağ ol, yaxşıdırlar. Verirdim ad boy. Təzdən yenə, 5 dəqiqə, 10 dəqiqə çəkən kimi yenə yığır. Yeri kimi yenə yığır. Mən də belə xəstəyəm, sevgi xəstəsi. Ondan sonra, əgər xəstəsizsə, şübhələnirsizsə, qısqarsınız da bütün evi kamera qoydurur. Kamerada qoydurur. Bəli, bizdə kameralar var. Kamera qoydurur, hər bir otağa kamera qoydurur və onu gəlin özünüz yazın, pozun da yazılıb. O kameralar, yazılıb, hamısı o da yazılır. Bizdə kameralar bir saniyə dayana bilməz. O kamerada yazılıb, hər bir otaqda bir dənə böyük ortancı qızım. Hələ bu kamera qoymuşsunuz, belə bir şey çıxır. Kamera qoymazsınız onda nələr? Vəfşə müsibət olardı. Təsəvvür eləyin ki, necə olub? Zəng eləmişəm, maşından evə gəlir. 28 may. Amma Musa müəllim, bizim etiraf proqramının arxivi silinməzdir ha. Bu arxiv ola bilər 3 ildən sonra, 5 ildən sonra. Yox, istəyir 50 ildən sonra. Ay, sağ olun. Yəni ki, burada tamamilə səmimi olur. Necə olub, mən onu açılaması ilə düzünü. Mən həmişə Tərinə xanıma zəng eləyəndə, Tərinə xanım təsəvvür eləyin ki, bir 2 dəqiqə, 1 dəqiqə gec götürəndə əsəbləşirdim ki, bu telefonu niyə götürmürsən, gec götürürsən. Hələ onunla belə əsəbləşirdim. Təsəvvür eləyin ki, 10 dəqiqə, 12 dəqiqə, 13 dəqiqəyə kimi bu telefon susmur. Mən 28 maydan Nərimanova necə gəlmişəmsə, onu Allah bilir gəlişimi. Maşından düşən kimi qaçmışam içəri, zvanoku basmışam, içəri girmişəm, içəridə də ki, o ortancıl qızımdır. Allah bütün balaları xoşbəxt eləsin. Bir də 5 yaşlı balaca qızım. Bir də budur. Açan kimi girmişəm içəri. Bu telefon niyə susmur? Kimdən danışırsan?
qənd qabı idi, nə idi, konfet qabı, bunları tullamaq. Nə bilim, qışqırmaq, döymək, söymək, vurdum, hələ bunu da vurdum. Ki bu telefon niyə dayanmır, mən ürəyim partlayır. Deyir, əşi, danışıram, nə olub ki, dedim, kimlə danışdı, amma bununla da başladı. Bu qalıma qalı bununla başlayıb. Yəni, mənim ürəyimdəki olan o qısqançlıq, nə bilim, necə deyim, mən bunu həddən artıq qısqancılığıma görə, həddən artıq, nə bilim, şübhələr məni boğur. Şübhələr boğur, amma siz səhv demişsiniz. Siz demişsiniz ki, adam var idi evdə, Tənənə xanım qaçdı, adam qaldı. Ona görə də deyildi ki, o belə bir şey içindir. Əsafırlar, mən özüm Məşədiyəm. Ay, sağ olun. Mən onu başqa bir kalanda da açıqladım. Özə dedim, getdiyim Məşədan da olsun, İmam Rizanın hərəmindən da olsun. Yəni, burada necə var, onu etiraf edirəm. Elə bir şey olmuyor. Elə bir şey olmuyor. Nə danışırsın? Elə bir şey olar mı? Həyatı boyu. O sevgim ən baladamdır. Onun canından olsun. Allah saxlasın. Allah bütün balalar saxlasın. Bilirsiniz, İlham. Əgər elə bir şey olsaydı, İlham, mən həddən artıq səbirsiz insanam. Əgər mənim səbirim olsaydı, bu qalma-qalı mən bu boyda açıqlamazdım. Təbii ki, hamının evində söz-söhbət olub. Söz-söhbət özə ki, bu boyda mən çıxım, xalqın qabağında bu boyda söz-söhbət yaransın. Bəli, bəli. Üzr istəyirəm bir dəqiqə. Yəni, Musanın bu əsəblərindən istifadə edənlər oldu. Bilirsiniz ki, yəni, hər şey burada etiraf olunacaq bu günləri. Bəli, bəli. Ondan qabağa biz, elə bir ki, bir neçə gün əvvəl, Musa ilə söz-söhbətimiz olmuşdu. Yəni, ailə içi də olur. Küsürsən də, barışırsan da, bu dəfələrlə olub. Yəni, elə bir adam yoxdur ki, deyə bilməz ki, biz ailəmizdə söz-söhbət olmayıb, bir-birimizə söz deməmişik, heç elə bir şey ola bilməz. Bəli, amma o söz-söhbətin də dərəcəsi var, əndazəsi var. Mən ora gəlirəm də. Yəni, Musa o qədər ucaq mənim canımı boğazıma inanın ki, doyurdu. Etiraf verilişidir. Yəni, bunların hamısını mən açıqlayacağım. O qədər canımı boğazıma yığdı ki, bu qısqançlıq hər vaxt özdə olub bizdə. Yəni, Musa həddindən artıq çox yorucudur. O qədər qısqanır, o qədər soruşur, o qədər deyir ki, inanın ki, da ucaq adamda səbir də qalmır, hövsələ də qalmır ki, bunların hamısını bir-bir-bir-bir ucaq evə girdi belə hərəkət eləyəndə mən dedim ki, mən sənə yaşamaq istəmirəm. Əl çək, filan, bəşməkən, ev arasıdır da. Bu da əsəbləşdi, vurdu qapını, çıxdı gedib. Gedəndə getmişdi qardaşı gilə, əli gilə. Yəni, bunlar intervi verdiklərinə görə mən bunlardan çəkirəm. Yoxsa heç mənim nəyimə lazımdır, kim aradan gəldi, kim aradan getdi. Gedib əli gilə, əli də biraz yananın üstünə benzini töküb. Niyə deyəmmirsən, jurnalisti zəng elə, belə filan bəşməkən yaşamaq istəmirsə, sən də onu biabır elə, belə denən, belə denən. Musa da biraz, bilsiniz necədir, o fitvaya gedəndir. Mən, mümkün deyil məni fitvaya aparmaq, amma Musa da o var. Yəni, Musa həddindən artıq xoşdur, yumuşaqdır, sevir insanı, həddindən artıq gözünü də istəsən çıxardıb verəndir. Nə qədər sakitdirsə də, o qədər də Musa o qəddardır. Yəni, o elə bir şey olsa, mümkün deyildi onun əlindən qutarmaq. Mən onu Tərənə xanım çox deyilmədi ki. Mən şəxsən öz aləmimdə inana bilmirəm ki, heç bir ağıllı, səviyyəli bir kişi, özünə mən deyən kişi, əgər öz həyat yoldaşını kiminləsə bir yerdə tutursa... Yox, mən əgər o vaxt eləmişəm, mən burada nə gəlmişəm? Ay, sağ olun. Mən onu deyirəm ki, heç bir kişi, əgər özünə kişi deyirsə o kişi, heç vaxt başqası ilə həyat yoldaşını tutan kişi bir yerdə ola bilməz. Həyatı boyu. O əli qardaşı gilə gedəndən sonra əli başladı bunu öyrətməyə. Bilirsiniz necədir? Uzun illərin bu söz söhbətidir. Bugünkü günü qaynaqlanmayıb. Yəni deyirlər ki, nə oldu birdən-birə oldu? Bu birdən-birə olmayıb. Heç kim öz ailəsində gündəlik-gündəlik olan şeyləri yığılmır. Yığılır, yığılır, birdən partlayır bu şeylər. Elə xəstəlik də insana birdən-birə olur və birdən yavaşlar. Əli başladı bunu qızışdırmağa, belə oldu, belə oldu. Yəni, siz necədir? Biz Musa ilə, elə bir ki, 3 il əvvəl Musanın biraz işləri var idi, problemlər ora-bura. Musa, özümüz oturduq Musa ilə. Dedik ki, bəs gəl, yəni, Zaksdan düşək, ayrılaq. 3 il bundan qabaq siz ayrılmışsınız. Bəli, 3 il bundan qabaq. Yəni, sənət üzərində ayrılmaq. Səbəbi nə idi ayrılmaqınızı? Mən demirəm, bəs Musanın işləri var idi. Yəni, borcları var idi, problemləri var idi da. Biznes aləmində. Siz demişdiniz ki, pul götürürdü. Bəli. Bəli, bəli, pul götürürdü. Tərənə xanım, bir də o düzdür mü ki, siz Musa müəllim deyib ki, məsəl üçün, siz toylardan pulları bölüşəndə Musa müəllimə 20 manat verirmişsiniz. Yox, yalandı. Pullar hamısı evdə olub, heç bir pul bölüşülmüyü burada. 20 manat da verib, 30 manat da verib, 50 manat da verib. Bölüşmüyü burada, heç bir bölmək olmaq. Lazım olanda 100 manat da verib, onu artıq verməyim, görməm. Yəni, ancaq Tənənə xanım alıb verir. Bəli, pul məndə olub həmişə. İndi də məndədir pul, indi də məndədir. Bəs pul məndə olub, sizdə pul harada olur ki?
Yığıb cibinizə gəzdirirsiniz siz pulları. Siz də evə qoyursunuz da pulları. Bəs evdə olmalıdır da pul. Təbii. O da qısqançlıq, o da bunun bir qısqançlığı. Yəqin ki bunun da səbəbi var da. Yox, birdən yəni ki gedən səbəbi var. Pulu harasa xərcləyər. Bizim büdcəmiz eynidir. Lazım olanda oradan götürülür. Vallahi mən yenə heç bir söz demirəm. Özü bax tikdirir, tikinti tikdirir. Yəni aparır, gətirir. Onu da tikdirməsin elə. Pulları yığsın cibinə xərcləsin. Bu tikinti onda kimə lazımdır? Deməli o maliyyə məsələsinə görə ayrıldınız. Məni yox, o sənət üzərində ayrıldıq. Ondan sonra da yəni bu əsas mən hissəyə gəlmək istəyirəm ki, bu söz söhbət hardan qaynaqlandı? Mən ora gəlmək istəyirəm. Əsas məni maraqlandıran odur. Əli qardaşı bunu biraz fitfaladı. Gəl zəng elə falan beş məkan. Bu zəng eləyib əsəbi halda jurnalistə deyəndə biraz jurnalist fikirləşib ki, nə eləyim mən ki, mən də gündəmə gəlim, mən də reytingim olsun. Başlayıb buna başqa cür bir başlıq verib. Yəni ki, o bilirsiniz ki, jurnalistlər intervi götürəndə səsi də yazırlar. Əgər elə bir şey olsaydı, indi onun lent yazıları çoxdandan başqaları, başqa lent yazıları kimi çoxdan efirlərdə gedirdi. Bilirsiniz axı siz. Nəysə, bunlar olandan sonra başladım. Mən heç xəbərim yox idi. Birdən zəng elədi Nanə xanım mənə. Dedi ki, bəs xəbərim var. İnternetdə belə bir şey var. Dedim ki, yox, xəbərim yoxdur. Mən xəbəri oxuyan kimi, mən gördüm ki, telefonlarım susmur mənim. Telefonlar yerə dəymir. İnanın ki, bir dəqiqənin içində bəlkə bir 200 dənə zəng gəldi mənə. Üst-üstə yığıldı. Mən başa düşmədim. Oxuyandan sonra yığdım Musanı. Jurnalistlər elə bir ki, o suala cavab istəyirdilər məndən. Mən axı bilmirdim ki, bunu doğrudan da kim yazıb, niyə yazıb. Doğrudan mənim xəbərim yox idi ondan. Yığdım Musanı, götürmədi telefonu. Deməli, bunlar uca sözləşiblər ki, başlayıblar bu şeyləri yaratmağa, bu söz söhbəti yaratmağa. O zaman mən duyuq düşdüm ki, internetə bu gedib. Ondan sonra, yenə deyirəm, zəng elədim Musaya, qaldırmadı. Neyniyim? Oturdum sakitcənə, fikirləşdim. Fikirləşdim, dedim ki, bu nəyə görə belə olmalıdır? Arada bir, o qədər qızışdırdılar bunu ora-bura, sonra telefonumu da götürmürdü. Ondan sonra, Musa ilə mən özüm əlaqə saxladım. Musa dedi ki, mən belə bir söz deməmişəm, belə bir başlıq verməmişəm. Hətta üzr istəyirəm, dedilər ki, qardaşları da biz imtina edirik Musadan və onu nəsilimizdən silirik. İlham bəy, bir dənə söz deyim. Bizim nəsilimizə xələl gətirdi Musa. Yaxşı, qoy mən xələl gətirim də. Söhbət onladır ki, indiyə kimi bu söhbət açılmıyım də. 17-18 ildir bu söhbət gedir. 17-18 ildir bu söhbət gedir ki, tərəniyindən məni ayırsınlar və məni başqa birindən evləndirsinlər. Gör ki, anam qız tapıb, məni başqasını elə bilər. Ana elə, niyə görə, baxmır ki, mənim övladım var, mənim balam var. Əgər biz sevirliksə xalqın içində, ana özü də istəməlidir ki, əşi, ailə qurub yaşayır da bu. Niyə görə mən bunu ayırmalıyam? Baxımın balası var. Bunlar məni bəyənmirlər deyib, bu məni boşamalıdır. Yaxşı, bəs, yaxşı, sizin bax bugünləri... Mənə də psixi təsirlər gəlir. Bəs bugünkü, bax bugünkü o qalma-qal sizə elə gəlmirmi ki, xalqın sizə olan sevgisini qırdı? Gəlin, açıq danışaq da. Yox, mənə elə gəlmir. Biz nəyə görə? Elə xalqın, bax, bu dəqiqədən içində də elə... Sentyabrın axırına qədər bizim toylarımız var. Mən, yəni ki, toy yələrindən əlaqə saxlamışam. Onlar dedilər ki, bizi sizin şəxsi problemləriniz maraqlandırmır. Bizi yenə gəlin, həmişəki kimi. Necə əvvəlki toylarımıza çıxış eləmişsiniz? Necə aparmışsınız? Şəxsi problem deyəndə ki, bu problem hər bir ailədə olur. Sadəcə olaraq, biraz mənim ağılsızlığımdan və mənim əsəbimdən istifadə edərək mənə, necə deyim, təzyiq göstərdilər və məni tamam olmayan ağlımda başımdan çıxardaraq bunu mənə etirə verdim. Musa, siz elə deyirsiniz ki, bəyəm, sizə desələr, ged özü dağdan atacaqsınız. Yox, ola bilir ki, çünki indi ataram. İndi atarsın. Bəli, indi ataram. Bilirsiniz niyə görə? Niyə? Axır vaxtda, son vaxtda özümün mən özümdə deyiləm, İlham bəy. Çünki indi bu dəqiqənin özündə müalicəlləm mən. Müalicə götürürsün. Əsəblərim gərgindir. Çünki çox gərginləşib mən əsəblərim, yerində döyürəm. Çox adama deyəndə ki, psixologa müraciət elə, onlar elə bilir ki, dəli olur. Ola bilər ki, dəliyəm, nə bilim, xəstəyəm. Sizə bir söz deyəm. Psixolog hər bir ailəyə lazımdır. Psixolog. Ələ sağlam adamlara lazımdır, xəstələrə psixiatr lazımdır. Amma hər bir insana, əgər psixologun təsiri olarsa, psixologun siz o əsəbləşən vaxtı, həmən o əsəbləşən vaxtı, geçsiniz bir psixologun yanına, hansısa bir psixologun yanına, indi bu
əndazələr baş verməzdi. İlham bəy, inanın ki, bunu sakitləşdirən olmayıb. Bəli, sizi, siz geçirdiniz bir psixologun yanına, deyirdiniz ki, bax, məndə bir belə problem var. O psixolog sizə psixoloji təsir göstərərdi. İnanın ki, sizə elə rahat yox, deyərdik. Yox, mən evin içində, mən də bunu dinləyərdim. Bəli. Deyərdik, bax, bu nə olub, kimlə danışmışsan, nə tər olub, necə olub, nə məsələdir. Bax, söhbət onda aydınlaşardı. Mən də bu yeri gətirib çıxartmazdım bu söhbəti. Yəni, mən heç bir ağıllı insan, şuurlu insan öz ailəsinin problemini qırana çıxmaq. Məncə ailə söz söhbətin kənara çıxartmaq düzgün deyil. Kənara çıxartmaq bilirsən nə deməkdir? Qonun qonşuya, bütün də Azərbaycana. Bir də ki, mən qonşu kanallarda da demişəm. Yəni, bilirsiniz də bu neçə gündür gedir bu söz söhbət. Canlı yayımlara da çağırıblar, tək də çıxmışam, cüt də gitmişik. Mən həmişə deyirəm ki, bax, qonşu kanalda oturublar, belə veriliş aparırlar. Orada bir-iki nəfər qonaq var. Qonaqlara sual verirlər, filan edirlər. Mənim problemlərimi əxlaqı olmayanlar başlayır müzakirəyə qoymağa. Yəni ki, arxasını görməyənlər. Yəni, bir geri dön, bax, görsən kimsən, dünən kim olmasan. Bugünləri, o bir atalarımızın sözüdür, bilmirəm, el arasında belə bir söz deyir ki, yağışlar yağıb, çartdaqlar bağlanıb. Bugün sən özü ideal bir ailə bilirsən. Bugün sən kimsən ki, yenə deyirəm, namusu olmayan çıxıb mənə namus dərsi keçir oradan. Qeyrəti olmayan qeyrət dərsi keçir. Kişiliyi olmayan mənə kişilik dərsi keçir. Mənim, yəni, özümə görə. Hər bir sözüm var, özümə görə ağlım var, mənim düşüncələrim var. Görürsünüz ki, bir belə haqq hesabda nə olar? Biri o dolanda, biri də so olar. Biri dəli olanda, biri ağlı olar. Yəni, mən çıxıb bir kəlmə başqa söz demədim. Mən ancaq dedim ki, Musanın psixologiyası pozulub. Yəni, mənim uşağımın atasıdır. Mən onu atmaq fikrində də deyiləm. Bugün siz bizi bilirəm, nəyə çağırmışsınız, barışdırmağa demişsiniz telefonda da mənə. Mən yəni sizin sözünüzdən də çıxmayacaq. Siz yəni məndən qabaq başqa bir kanala bir çıxdınız. Bəli, çıxmışam. Qabaqladınız məni. Yox, amma mən orada dedim ki, mən Musa ilə bir yerdə oturmağım, danışmağım, oxumağım, yəni onu bağışlamaq anlamına gəlmir doğrudan da. Yəni bu boyda söz söhbət olub, mənim də ürəyim var, mənim də hisslərim var, mənim də qəlbim var. Əlbəttə ki, mənə də toxunan bir şey oldu oradan. Amma bu qədər şeyə baxmayaraq, mən yenə də, yenə öz evladımın atası da, mən onu istəmirəm qoyum yıxılsın, mən onu tək qoymaq istəmirəm. Doğrudan belədir, İlham bəy, siz yəni mənə dəfələrlə dediniz ki, sənin ailəndir, belədir, belədir. Siz mənə çox söhbət elədiniz telefonda. Yəni, mən sizin o gözəl sözlərinizdən çox böyük nəticələr çıxartdım. Yəni, birdən-birə insan da, əlbəttə ki, məni də böyürdən fitvalasaydılar, ay, belə görsən sənin haqqında nələr oldu. Bəlkə mən də fitvaya gedərdim, amma sizin gözəl sözlərinizdən sonra mən də oturdum el arasında demişkən, bir papağımı qoydum qabağıma, fikirləşdim. Dedim ki, yox, İlham bəy düz deyil, yəni bizi istəyən insandır. Mən şəxsən heç kimin ailəsinin dağılmağını istəmirəm. Biz valla həmişə çalışmışıq ki, kimisə barışdıraq, kimisə birləşdirək. Söhbət onladı ki, Tərinə xanım onu açıqladı, dedi ki, bizi tanıyanlar, bizə zəng eləyənlər də hamısı o gözəl insanlar. Yəni, söhbət ondadır ki, bizi istəməyən insanlar bu çaxnaşmanı başlayıblar. Bəli. Və istəməyən insanlar, hansı ki, o şəxsiyyətini də tanımır. Bəli. O özünü də tanımır. Və onun ailəsindən də üzr istəyirəm, üzr istəyirəm, efir qarşısında deyirəm, xəbəri yoxdur. Yəni, namusu, qiriyyəti, kişiliyi, o mənliyi olmayan insanlar bu söhbəti çaxlar. Bir normal adam bizi görmədiyi müzakirəyə qoysun bizi. Söhbəti olur ki, həyatı başa düşən insan, həyatda o gözəl insanlar, yaşayan insanlar, ağılla, şuurla yaşayan insanlar heç bizi bu söhbətimizi müzakirə qoymadı. Yaxşı, belə eləyək. Ancaq söhbətimizi müzakirə qoyanlar, hansı ki, əxlaq, tərbiyyətsiz insanlar ancaq başladı ki, çünki çaxnaşma. Niyə görə bunlar əxlaqlıdırlar? Niyə görə ailədirlər, yaşayırlar, əxlaqlı mədəniyyət. Qruplaşma gedib, birisi necədir? Birisi o qruplaşmaya da geçsə də, əsas odur ki, qruplaşmaya da elə sizin o psixoloji cəhətdən zəif olmağınız oldu da. O mənim. O zəif olmağınız oldu. Birisi insan var ki, hər bir şey barmağın kəsirsən, sakit deyanır. Hər bir ailənin içində söz-söhbət var. Heç gündəmdə olmayan ailələri. Sizlə danışırsınız. Elə ailələr gəlir bizim yanımıza ki, o sözü biz efirə çıxarsın, bəlkə də ailəm qarşılar bir-birinə. Hamı örtür. Sözümü ona gətirirəm ki, İlham bəy, yəni, mən Musanın qardaşı da olsa, buradan mən ismarıcımı göndərəcəm. Axşam mən onun ailəsini... Bəli, etiraf edirəm. Əgər onların da sözü varsa, gəlib çıxıb deyə bilərlər. Musanın qardaşı dağıtdı bizim ailəmizi. Dağıtdı yox, dağıtmaq istədi. Amma gücü çatmadı, valla ürəklərində qaldı yenə. İllərlə gedən mübahisələr, davalar, qırğınlar, yəni sözlər, söhbətlər
birdən-birə yığıldı. Bəs niyə o biri qardaşı dedi ki, bizim nəsildən silindi? Yox, deməyinə baxmayın. Silindi bilirsən nəyə görə deyib silindi? Bilirsən adam birinci qayıdar dönər, yenə deyirəm, öz ailəsinə baxar. Axı, qardaş öz ailəsini tərbiyə edə bilmirsə, bir yerə cəmləyə bilmirsə, sözünü keçirdə bilmirsə, hansı qardaşın ailəsindən danışır? O əxlaqının mədəniyyətini göstərdi efirdə cəmaatın qarşısında. Valla bazar söhbətlərini. Xalqın qarşısında öz mədəniyyətini... O danışıq etkasını, o sənət adamı idisə, o cür danışmamalıdır. Bazar söhbət elədi. Tutalım, mən başım xəstədir, mən əsəbiyəm, hissiyəm, dağıdıram, hissiyəndən bu söz demişəm. Axı, sən deməlidin ki, əgər məni istəmirdinsə, deyərdin ki, mən heç Musanı da istəmirəm, heç bu işləri özləri bilər. Yoxsa bu hərəkətinə, sən doğulduğun rayonuda da sən orada biabır elədin özü. Çox, həddindən artıq, həddindən artıq. Burada indi açığı sizə deyim ki, mənə, bax, İmişlidən gələn məktublar var bizim Facebookumuza. Çox həddindən artıq. Bu, böyük bir qalmaqala Facebookda, YouTube-da gedir bu. Bütün, indi açığı deyim də, siz tanınmış ailəsiniz. Məni də yığdılar ki, Cabbar demək, İmişli rayonu demək deyil. Bütün İmişli rayonu sizi dəstəkləyir, sevir, ayrılmağınızı da istəmir. Mənə də zəhlər gəlib. İnanırsın, mənim özümü nə qədər yığıblar. Cabbar deyir ki, niyə bütün İmişli xalqının adından danışır? Bəyim, Cabbar demək İmişli deməkdir. Valla, bugün mən sizə bir söz deyim ki, heç kim bizim Azərbaycan dövlətimizin başçısından başqa heç kim xalqın adından danışmaq ehtiyarı yoxdur. Çünki bir də ki, xalqın adından danışa bilər millət vəkillərimiz. Amma... Biz, şəxsən mən aparıcıyam, neçə ildir bu xalqımıza qulluq edirik və mən heç vaxt xalqın adından danışmaq ixtiyarım yoxdur. Yox, bizim qanunlarımız var, gözəl qanunlarımız var. Yəni ki, mən yenə deyirəm, buradan mənə nə bilim, nələr deyən o söhüşləri vardır, mən heç istəmirəm ki, o bazar söhbətlərini də ağzıma alam. Buradan mən yenə ismarcımı göndərirəm, mən onları məhkəməyə vermişəm. Doğrudan deyirəm, yəni mən onlara, yəni keçməyəcəm bunları. Mən yenə deyirəm, əli getsin, öz arvadının, öz qızlarını küçələrdən yığışdırsın, onların dərdinə qalsın. 55 yaşında kişi əgər bugünkü gündə kirayələrdə yaşayırsa, hansı ailəmə mənim ağıl qoy verə bilər o? Fərdi xanım, gəlin ad çəkməyək, çünki niyə görə ki, ad çəkirik? Yox, ad başqası deyir ki, ad qardaşından danışıram. Onlar məni ləkələməyə çalışıblar, onlar mənim adımdan müsahibələr veriblər, məni əxlaqsız adlandırıblar. Necə yəni, mənim adımı çəkənə, bəs mən haradan çəkməliyəm ki, mən buradan sifarişimi göndərməliyəm onlara. Çünki mən onları tanımadığım üçün mən bilmirəm. Siz tanımırsınız, amma tanıyanlar var. Neçə gündür bəs sözlər, söhbətlər, bütün sözləri bunlar yayıblar. Cabbar yayıb, Əli yayıb. Mənim də sözüm var deməyə. Geçsinlər, öz ailələrin dərdini çəksinlər, özlərini toplasınlar bir yerə. Nə olsun ki, mən çox istəmirəm, yəni, lazım olarsa, mən də partlayacam bir gün. Yəni, valla, indi siz adı çəkirsiniz, adı çəkirsiniz, etiraf elədiyinizsiniz, etiraf elədiyiniz. Əgər adlarını çəkdiyiniz insanlar da, mən heç kimə heç bir şey deyə bilmərəm, istəsələr, onlar da gəlib buradan öz etiraflarını eləyə bilərlər. Gəlsin, kim gəlir, gəlsin. Yəni, bugün, indi cavab, Musa müəllim, siz demək olar ki, bax, demək olar ki, bax, o nəsili atdınız, ailənizi tutdunuz, düzdürmü? Yox, atmamışdım. İndi də, indi. Hə, indi attım. İndi. Çünki Allah ölənəzi rəhmət etsin. Allah rəhmət etsin. Bu qardaşların içində ən sevdiyim balaca qardaşım vardı. O rəhmətə getdi, dünyasını dəyişdi. Allah bütün... Allah rəhmət etsin. Allah rəhmət etsin. Yəni, o çox istəyirdim, həddən artıq çox istəyirdim o qardaşımı. Sadəcə olaraq mənim elə psixologiyam da çox bundan pozuldu. Mən ağlaya-ağlaya tək buradan maşın sürdüm rayona. İnanırsınız ki, o Şirvan rayonundan Sabırabada gedən körpü, o ərəfədə həddən artıq ağladım, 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 gördüm özüm sakiyyət deşdirəmirəm. Dəyənmirəm, elə ağlaya-ağlaya gözümü yaşın süzürəm, tuturam vurulur, gözümü yaşın siləm. Saxladım nəsə yolun qırağında, bu balaca bir gölməkə vardı, biraz su vardı. Oradan özümü vurdum, şillələdim özüm ki, ailəmdə, mən gördüm, dəyənəmirəm, onu saxlayamirəm özümü. Elə onları da gördüm mən ki, nəsə özümdə... Narahatçılıq hiss elədim bəli özümü. O vaxtdan da özəyə narahat oldum. İndi gəlin bu sualları da verim, xayiş edirəm. Çünki çox gözəl etiraflar edirsiniz və elə bil ki, axırda da verilişin axırda mən yenə deyirəm, öz bir psixolog kimi sözümü deyəcəm mən. Mən sözümü deyəcəm, ancaq bunları gəlin, çünki buradan imzələn, ondan sonra bütün rayonlardan gələn məktublar da oxuyuram. Bu yeganə verilişdir ki, burada insana bir saat vaxt verilir ki, ürəyi açasan və ona heç bir don giydirmədən, ona heç bir sözün kəsmədən və heç bir, necə deyim, maniyyəsiz.
Yani oturup her bir adam, adını çektiğiniz adamlar gelip oturup etraflarını eləyə bilərlər. Biz heç kimi tanımırıq və heç kimi də böhtan deyə bilməliyik. Sadəcə sənət adamı olduğunuz üçün bizim sizə rəhmimiz gəldi. Çünki siz gələsiniz burada, öz sözünüzü deyəsiniz. Bir var ki, yarım saatlik verişdə 50 nəfər adam otursun. Bir də var ki, gələsiniz, görürsünüz, nə tamaşaçı yoxdur, nə auditoriya yoxdur. Özünüz və tamaşaçılarsınız. Qoblara da deyim, sizcə ailə söz söhbətini kənara çıxartmaq nə dərəcə düzgündür? Bu sizə yaraşan hərəkət deyil. Bunu cavab verdiniz. Tərlan xanım, siz anasınız. Qorxmursunuz ki, bu qalma-qal sizin övladlarınızın taliyinə öz əksini sirayət edir. Yox, qorxmuram. Ona görə ki, məni tanıyanlar tanıyır. Mənim qonşularım da tanıyır, qohumlarım da tanıyır, xalqımız da məni tanıyır. Yəni, mən yenə deyim ki, qrup alçıq yapışmaz mənə. Bir dənə iki adamın sözü ilə mənə bütün xalq görür məni. Tərhanə xanım və Musa müəllim, öz etdiklərinizdə necə qiymət verirsiniz özünüz? Mən öz etdiklərimə, Tərhanə xanımın heç bir günahı yoxdur, günah məndədir. Mən ən aşağı nə qiymət varsa, mən onu verirəm. Ən aşağı qiymət, sıfırdan da aşağı, mənfi sıfır qiymət verirəm etdiklərimə. Çünki başımın pozulması ilə qədər məni bir az da təziqlər bu hərəkətə gətirib çıxartdı. Mən istəməzdim ki, mən xalqın qarşısında bu qədər özümü, necə deyim, bir sözlə alçaldım. Tərhanə xanım, demişsiniz ki, 3 il əvvəl boşanmışsınız, azad qadınsınız. Nə istəsəniz, elə deyə bilərsiniz. Boşanmaya səbəb dediniz nə olub? Demişsiniz bu sözü? Dedi. Boşanmaya səbəb? Boşanmanı dedim sizə itirə bilərim. Deməyiniz o azad qadın olmağınız, yəni nə istəsəm onu deyə bilərəm. Bəlkə ola bilirsiniz, acığa demişsiniz, heç sözlə demişsiniz. Mən acıqlı da olmuşam. Ən birinci günü acıqlı olmuşam. Acıqlı söz deməmişəm. Demişəm ki, Musa xəstədir, mən Musaya baş qoşmuram. Necə azad ola bilər ki, elə boşandığımız ərəfədində yenə bir yerdə olmuşam. Daha da mehriban olmuşam. Son günə qədər biz sevgi yaşamışıq və yenə də yaşayırıq. Yenə deyirəm, bu boyda söz söhbətə baxmayaraq, mən yenə Musanı tək qoymamışam. Mən yenə Musanın yeməyinə, paltarına, hər bir şeyinə baxmışam ki, yəni birdən kontroldan çıxmasın Musa, birdən ac qalmasın, birdən susuz qalmasın, birdən üzün niyə tükülüdü, yenə həmişə kimi mən, əlim hər dəqiqə Musanın üstündədir, heç narahat olmasınlar. Musa müəllim, sizin Tərhanə xanım ikinci həyat yoldaşınızdır, nə? Bəs birinci nə üçün ayrıldınız? Heç birinci olmamışdan da Tərhanə xanım vardı. Məncə deyəsən, birinci öz xalanız qızı olub da? Evladınız var mı onun? Evladım yoxdur. Ondan da ayrılmışsınız? Olmayacaq ayrıldı. Olmayacaq ayrıldı. O skandalı da özləri yarattılar. Yəni qohumluq içərisində. Tərhanə xanım da istəmirdi ki, heç bizim ailəmiz, yəni birinci qurduğum ailə dağılsın. Yəni onlar özləri bu söhbətə gətirib çıxartdılar. Tərhanə xanım. Məcburiyyət qarşısında. Tərhanə xanım, gəlin açıq etiraf edək. Siz anasınız da, evladınız da var. Sizə elə gəlmirmi ki, bax, Musa müəllim öz xalası qızını almışdı, ailəsi dağıldı və doğrudan da başqasının xoşbəxtliyi, mədbəxtliyi üzərində xoşbəxtlik tapmaq olmaz. Bu doğrudan belədir, yoxsa? Yox, mən o gəzən şayələri yenə deyirəm, Musa evlənməmişdən də qabaq, biz var idik, ikimiz var idik. Ondan qabaq. Bəli, Musanı, yəni Musa bilir ki, nələrlə, nə hansı yollarla dartıb aparmaq istədilər. Anasının adını qoydular ki, güya rakdır, xəstəlik tutub, vəsiyyəti var, sözü var, söhbət. Bu şeylərə qayıtmaq istəmirəm. Yəni ki, yenə deyirəm, eşlikcə söz söhbətlər, zatlar. Çoxlu qurt yağından belə çəkdilər. Bu özləri bilərlər. Çoxlu şeylər çizdirdilər mənə ki, mən də o hərəfədə dəli olurdum. İnanırsınız, dəli olurdum doğrudan. Mənim üç uşağım var, üç övladım var. İnsan kimi tanımırdım. Üç övladım var mənim. Üçünü də yəni Musa böyüdü bunların. Yəni bir yaşından, iki yaşından evladı böyütmək. Yəni sizin də ailəniz dağılıb da? Olub mənim ailəm, bəli. Amma mən buradan heç bir toz qondura bilmərəm o ailəyə, o nəsilə, o kökə. Çünki onlar çox gözəl insan olublar. Sevmədən ailə qurmuşam. Mən yenə deyirəm, buradan da onlar hamısı danışırlar da uşaqlarla, yenə hər birimiz danışırıq da, yəni mən buradan salamlarımı da göndərim, onlar çox gözəl insan olublar. Yəni onlar belə bu cür çirkinliklərə çox narahat oldular. Niyə üçün bəs gözəl insanlardan ayrılmışsın? Olur da, sevgi olmayan yerdə bilirsiniz ki, heç bir vaxt qalmaq olmur. Sevgi olmadan ayrıl, amma sevmirsənsə kimsə ləkələmək də olmaz axı. Sevmədiyin insana, yəni o gözəl insandırsa deməli sən insanlığını, sevmirsənsə sevmə, amma ona ləkə gətirmək olmaz. Təbii, təbii. Mən yenə deyirəm,
O çox gözəl insandı, çox mədəni, çox tərbiyəli, çox aristokrat ailədilər. Yəni mən onlara bir söz deyə bilmərəm. Heç vaxtı da dil uzada bilmərəm. Belə bir məsələ var ki, bəzən belə ifadə işlədirlər ki, özüm özümü tanıya bilmirəm. Siz bu situasiyada özünüz özünüzü tanıya bilirsinizmi? Mən tanımadım. Tanımadınız. Və siz? Bəli, mən ayaq üstə durdum və özümü tanıdım da. Tanıttım da, yəni ki, mən yenə etiraf da eləyirəm ki, valla mən çox gözlədim. Əgər mən özümü həmin... Bu boyda söz söhbətin qarşısında tək başıma diyandım. Xalq qınadı bunları. Yəni, bu boyda kişi, qardaşlar, filan bəşməkən, qovun əqraba, özləri, qruplaşmalar, heç birisi məni yenə bilmədi. Görsünlər, yenə mən buradayam. Yenə mən sizinləyəm. Mən heç kimdən qorxmuram. Yenə deyirəm, mənim Allahdan başqa heç kim yıxa bilməz. Allahdan başqa məni heç kim əyə bilməz. Mən demişəm, deyəcəm də. Heç kimin sözü də mənə keçməz, heç kimin palçığı da mənə yapışmaz. Mən bunu deyirəm. Onun üçün dark geyimisiniz bugün? Bəli. Sizcə bu xoşa gəlməz söz söhbət nə vaxt qutaracaq? Bu, Allah qoysa sizin verilişinizdə, yəni etiraf verilişi bu. Bütün etiraflar olunacaq, bütün söz söhbətlərə də Allah qoysa sizlə inşallah son qoyacaq bu verilişlərə. İnşallah. Hər ikiniz bu məsələni ictimaiyyət səviyyəsində qaldırdığınız üçün peşmansınızmı? Valla, mən bunu heç qaldırmamışam. Heç yendirməmişəm də. İctimaiyyətdə qaldıran mən olmuşam. Məndən deyiblər ki, bu belə oldu. Suallara mən ancaq cavab vermişəm. Heç bir qalmaqal yaratmamışam, heç bir söz söhbətə getməmişəm, heç bir dənə fitnə fəsada getməmişəm. Yenə deyirəm, məni sadəcə olaraq arxadan varmaq istədilər namətlər, vura bilmədilər. Çünki mənim Allahım var, uca Allahım. Heç bir vaxtı qoymaz ki, mənə nahaq bir zərbə dəysin. Yəni, bu qədər işlərin üçün, bəlkə də mən yenə deyirəm, antireklam da olsa, mən təşəkkür edirəm onlara ki, heç olmaz, bizi bu boyda, yəni, inanın ki, dünya ilə bir oldu bu reklam. Amma, Tənə xanım, belə antireklam lazım deyil. Lazım olmasa da, antireklamın özü də bir reklamdır. Sizin evlatlarınız var, balalarınız var, nəsir var, kök var, ayda var. Olmaz, Tənə xanım, olmaz. İlhan bəy, bizi tanıyırlar. Mən yenə deyim, mən indiyənə qədər, mən heç vaxtı dilimə gətirməmişdim, heç bir vaxtı. O gün qonşu kanalda bir dəfə, mənim qanımda qəhrəman qanı axır. Bəli, milli orduda ilk dəfə şəhid olan mənim qardaşım olub. O getməsə, arxasının canı da aparmazdı. Yenə deyirəm, mənim qanım düz qandı, mənə heç kim əyə bilməz. Mənim sözüm var, dilim də var, dilçəyim də var. Tənə xanım, yenə də deyirəm, bizim verilişimizin arxivi silinməzdir. Silinməsin, heç vaxt da silinməsin. Sizin hər bir danışdıqlarınız faktdır. Sabah ola bilər bu verilişi götürərlər və sizin danışdıqlarınızı başqa bir şeylə üzləşdirərlər. Yəni, burada sam, əgər günahınız olubsa da düz danışmalısınız. Tam şəkildə deyirəm, mən əvvəlcədən demişəm ki, Musanın psixologiyası pozulub, qorxmuram, yenə də deyirəm, bilirsən nəyə görə? Mən evin içində Musa uşaq kimi, mən elə özüm inanırsan ki, onu da üstündə əsmişəm ki, bunu demək olmaz, bunu demək olar, bu günahdır, bu yaxşıdır, bu düzdür. İnansız ki, mən yenə deyirəm, mən uşaqlarıma necə baxmışamsa, Musanın indiyənə qədər mən belə bir təhər çıxmaz, adam deyir, əsəbdən gəlir deyirsən də. Musa əyilib ayaq dırnaqlarını da tutmayıb. Mən o qədər səliqə səhmanla baxmışam ki, Musaya. Necə ola bilər ki, bu qədər sevginin qarşısında, bu qədər istəyin qarşısında, bu qədər bir addım mən səndən kənara getməmişəm, bu qədər şübhələri kimlərsə yaratsın sənin beynində, bu söz söhbət qaynaqlansın. Yəni, mən ona görə deyirəm ki... Musa məlim, sırf etiraf edirsiniz ki, sırf etiraf edirsiniz ki, lap birinci dəfə bu sözü telefonda siz başqa bir kanalda verilişə dedikləriniz söz yalandı. Bəli, yalandı. Çünki əsəbdən demişəm. Demişsiniz, amma əsəbdən demişsiniz. Əsəbiləşib demişəm, bəli. Onu demişəm mən. Ancaq içim partlayıb, beynim xarab olub, əsəbiləşmişəm. Hamısını açıqlamışam. Belə demişəm ki, belə olub, belə olub, ancaq elə olmayıb. Yalan demişsiniz. Yalan demişəm. Onda ilk cinayət sizə düşür. Elə cinayət, mən cinayətkaram. Bəli, Tərəni xanıma da demişəm ki, elə tutdura da bilərsən, haqqım var. Çünki o balada son beşi. Siz bilirsiniz də, qadını, ailəni o cür təhqir eləmək nələrə başa gəlir? Mən ona dedim ki, dediniz ki, siz özə nə qədər qiymətləndirirsiniz? Dedim ki, mənfi sıfır. Bəli. Sıfır yox, mənfi sıfır da.
təsəvvürlə ki, mən o qiyməti verirəm özümə ki... Heç bir qadın sizinlə bu dəqiqə burada eləşməz. Mən açığı deyim sizə. Əgər elədirsə, mən açığı deyirəm ki... O da balalarımın xətrinə. Mən də xaiş eləmişəm ki... Bilirsiniz, şayələr gəzir ki, güya mən Musanı şikayət eləmişəm, güya mən Musanı. Mən o qədər əxlaqsız bir insan deyiləm ki, öz uşağımın atasını aparım, tutdurum. Heç bir şikayət yoxdur, heç bir söz söhbət yoxdur. Siz bağışlayırsınız Musanı əlimə? Bəli, bağışlayıram. Mən sizin verilişinizdə Musanı bağışlayıram olanlara görə. Onda belə eləyik. Bağışlamağı bir az saxlayaq. Gəlin, tamaşaçılarımıza müsahibə götürdüm. Siz bilirsiniz, xalqın içində olduğunuz üçün siz xalqa məxsussuz. Görək, xalq necə qarşılayıb. Və bugün yəqin ki, bu verilişdən sonra həmən o müsahibə verən insanlar da ola bilsin, sizi bağışlasın. Çünki ne üçün ki, yəni hər bir qaranlıq şübhəli bir şeyə açıqlama gətirmək lazımdır. Yoxsa birinə pisdir, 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 pisdir. Axı, niyə görə pisdir? Bunu ortalığa çıxartmaq lazımdır. Xahiş edirəm, bizim müxbirimiz Tural müsahibə götürüb tamaşaçılardan sizin bax bu hərəkətlər haqqındakı bütün ailələrə necə təsir edir. Ona baxaq, ondan sonra yenidə söhbətimizi davam edəlik. Buyurun. Bu şovdumu, bu həqiqi həqiqətdirsə, bir Azərbaycanlı yaşlı bir ana kimi, bir qadın kimi mən bu işlərə xəcalət çəkirəm. Nə arzulayardım? Həmişə onları bir yerdə görmək. Onları da çox istəyirəm, mahnılarında, özlərində. Onların ailəsindən mənim xoşum gəlir. Bir qadın kimi deyərək mənim Tərana xanımdan çox xoşum gəlir. Kimsə nəsə deyər, kimsə nəsə onların haqqında gözü götürməyənlər deyə bilər. Mən inanmıram ona. Mən çox sevirəm onları, ikisini də. Bir kəlmə sözündən bir abırçılıq. Başqa etsin. Mənim üçün Musa Musayevdir, Tərənə Qumralıdır, onlar da adi bir Azərbaycan vətəndaşıdırlar. Hər bir ailədə söz-söhbət ola bilər, problem ola bilər. Bunları bu dərəcədə baxıb şirdmək, böyütmək, o qarışqanı böyüdüb, fil eləmək, Azərbaycan bir məsələ var. Bunlar xoşa gələn hadisələr deyil. Ola bilər ki, neçə vaxt gündəmdə yox idilər. Bu yolla onlar gündəmə gəlmək arzusundan özləri də yarada bilərlər bu söz-söhbəti. Ola bilər ki, reklam xatirinə olsun, ancaq onlar çox gözəl ailədirlər, bəlkə də hamıya nümunədirlər. Gözəl ailə, gözəl evladları var, mən biləsi pis çütlük döyürlər. Yəni, bu elə-belə olan bir sözdür. Hamıya xoşbəxtlik alırım, Çində də onlara. Mən sözün açığı o şəxslərin həyatı maraqlandırmır, ona görə də onlara tövsiyəm deyim, məsləhətmi deyim. Yəni, özlərini həm güldürürlər, həm də... Yəni, bu anti-reklam da onlar üçün. Onu mən şahiyyə kimi qəbul edirəm, Tərani ilə Musa ilə. Deyə bilərəm ki, Azərbaycanlıyıq da, biz hamımız Azərbaycanlıyıq, bizə yaraşmayan hərəkətdir, mənim fikrimə görə də, əgər soruşsaz. Belə ki, fikirləşəm, yəqin ki, reklamdır. Musa Musayev Tərəndə Qumral cütlüyündə məncə hansısa bir televiziya verilişində mən baxdım ki, elə Niyamədli Musayevin qardaşı Musa Musayev haqqında çox gözəl fikri, özü öz fikrini bildirdi, özü onun haqqında düşüncələrini çox aidin şəkildə ifadə elədi. Yəni, artıq danışmağa məncə ehtiyac yoxdur. Onlar öz ailələrində artıq o məsələ özləri son qoyublar. Bu, efirə gəlmək üçün, gündəmdə qalmaq üçün uydurulmuş bir reklamdır məncə. Bu da çox ucuz, məncə yaraşmayan hərəkətdir. Azərbaycan üçün yaşayan bir şey deyil də bu. Özümüz tanıyırıq, müğənləri tanıyırıq. Ən azından oxuyursunuz, cəmaat içində sevilirsinizsə, bu cür mənasız bir şeylərə yol vermək məncə mənasızdır da. Düzgün eləmir, həddindən artıq. Yoldaşı da özü də. Tərənə Qumralla Musa Musayev, ümumiyyətlə, maraqlı deyil onların ailə həyatı. Özləri bilərlər, öz işləridir, öz ailə problemləridir. Mən Musa Musayev, Tərənə Qumral barəsində, nə bilim, aralarında baş verən münasibət barələrinə inanmıram. Məncə, çox maraqlı bir şeydir. Musa Musayev və Tərənə Qumralovanın həyatı mənə maraqlı deyil. Gördünüz? Bax, bu da tamaşaçıların mövqeyi. İndi əsl bax budur. Etiraf budur ki, sizi tamaşaçılarla, sevənlərlə üzbəyüz qoyduq. Biraz inanan var, biraz çoxsu inanmır. Deyir, yəni, bizə onların şəxsi həyatı lazım deyil, sənəti lazımdır. Yəni, bayaq o ailə haqqında danışdıq, sizin deyil, ailə daxilə artıq. Son qoyublar, bax, həmən bu şeylərə açıqlama gətirdi. Siz nə açıqlama gətirərdiniz? Bax, bu tamaşaçılarımızın açıqlamalarına. Sizin sözünüz. Tamaşaçılarımızı orada dedilər ki, bizim yəni ki, onların ailə problemi bizim üçün maraqlı deyil. Yəni ki, biz onların səsinin, sənətinin sevən də var, sevməyən də var.
Yani ki çox üçün vəbşi nə bizim ailəmiz maraqlıdır, nə də sənətimiz maraqlıdır bəli, onlar üçün. Bəli. Söhbət ondadır ki, yani biz açıqlama verdik ki, yani ki bu söhbət nədən qaynaqlanır və şou da deyildi. Və bəli, şou da deyildi. Yani bu biz tanıyan tanıyırdı. Yani biz istəmirdik ki, yani ki biz bu şouyla yani bir daha gündəmə gələk. İlham bəy, bilirsiniz necədir? 20 il şou eləməyən insan birdən-birə necə şou eləyə bilər? Yəni bu şouyla, çirkin şouyla gəlməz gündəmə. Olmayan şey yəni Allah şeytana nəhlət eləsin. Bu prosedur sadəcə olaraq necə olubsa və bir balaca biraz da don geyindiriblər ona. Biraz da jurnalistlərin reytingi qalmaq üçün və biraz da o kanalların reytingləri qalmaq üçün. Yəni ki bu şeyləri biraz da global şəkildə. İnanın ki, bu söhbət olanda üstümüzdə qırğın idi. Kanallar dalaşırdı ki, bu dedi mənə çıxacaq, bu dedi mənə çıxacaq. Bizim həyatımız burada həll olunur. Onların amma yəni ki, proqram kimisə reklam xatirinə, kimisə reytingin qalxmağı xatirinə biri demir ki, gəlin bura, biz sizə, bax sizin kimi, gəlin barışdıraq. O onu yağdırır, bu buradan deyir, telefon zənginiz var, hə, bu söhbəti dedilər, bu bunu yağdırır. Lijbi, necə deyim, ancaq qalma qal yaransın, İlham bəy söhbət yaransın. Allah adamıdır, ona görə də... Valla, nə deyim, mən ömrü boyu... Sizin o telefonla mənə dediyiniz gözəl sözlər, yəni məsləhətlər, inanın ki, mənə o qədər gözəl təsir elədi ki, siz telefonu yerə qoyandan sonra mən bəlkə də bir saat özüm tək oturdum. O dediyiniz məsləhətlər, dediyiniz sözlər, mənə onlar o qədər rahatlıq gətirdi, o qədər mənə kömək elədi ki, sizin o sözləriniz. Mən ona görə sizə böyük bir təşəkkür borçluyam. Çox sağ olun. Bu, təbii ki, gərək əvvəldən olaydı. Bu, qalma-qal olmamışdan qabaq. Amma mən yenə də özümü tutub, bütün xalqımıza deyirəm ki, bir psixolog kimi, yıxlana balta çalmaq olmaz. Və hər bir insanın özünə görə öz problemi var. Və bu günləri hansısa ailəni ləkələmək, nəinki tanınmış, hətta tanınmamış ailəni ləkələməyə heç kimin ixtiyarı yoxdur. Və mən də bilmirəm sizin ailənizin daxilində nə baş verib. Artıq siz bunu açıqladınız. Və onun üçün də mən deyirəm ki, yenə də deyirəm, sizin balalarınız var, ailəniz var. Və bugün hələ balalarınız sabah bir gün böyüyəndən sonra ola bilsin bu işə görə sizin balalarınız xəcalət çəksin. Yəni artıq heç kim inandırmaq olmur, bu düzdür, bu düz deyil. Yəni evladlarımız üçün biz yaşayırıq. Və mən də sizdən artıq dərəcədə xahiş edirəm ki, bir daha belə şeylərə mən də o övladıma canlandı işdim ki, o son beşi, bax, o sevgim var. Allah saxlasın. Yəni onu canlandı işdim ki, ən körpəmizdir, özə evdə də ən sevilən odur. O uşaqlar da, böyük, o birisi qızlarımdır. Yəni ki, hamısından çox sevilən, onlar da çox istəyir onu. Bəli. Onu canlandı olsun, bunlar belə söhbət olmayıb. Yəni ki, mən açıqladığım kimi söhbət olub, telefonla susmadığına görə belə söhbət olub. Burası mən hissimdən, əsəbimdən, yandığımdan, mən ağıllı adamı başımı... Görün də, gör, telefon zənginə bu boyda hoqqa çıxardın. İndi görün, elə olsa nə olmuşdu? Mən onu başqa bir kanalda dedim. Atamın ruhundan da olsun, qardaşımın ruhundan da olsun. Əgər bir şey olsaydı, mən bıçağın kəsən yerinə yoxa, o küt yerinə bunun başını kəsərdim orada. Amma mən də onun yerində olsaydım, əgər bu yalandırsa, o bıçağın küt yerinə sizin dilinizi kəsərdim. Mənim dilim kəsilməlidir. Niyə görə? Bu ifadəmi ver, ifadəmə görə. Yox, hələ onun dili lazımdır, qoy danışsın. Kəsəcəm onu sonra. Amma işlər qutarandan sonra kəsərsiniz. Kəsəcəm onu dili. Yəni ki, siz elə bir öz həyat yoldaşına elə bir ləkə atdınız ki, o ləkəni hələ mələm yolmayacaq. Mən açığı deyirəm, əgər bu belədirsə, bu tamamilə Azərbaycan qadınına yaraşmayan bir şeyi siz demişsiniz. Heç onu yada demək olmaz. Sizin də qarşınızda, xalqın da qarşısında çox üzr istəyirəm. Etdiyim bu səhvlərə görə, çox bir sözlə qələt eləmişəm. Niyə? Və indi xalqımız da məni bağışlayacaq, bağışlasın. Bağışlamayacaq, yenə bədbaxt bir insan kimi gəzəcəm həyatda. İnanırsınız ki, bu hərəkətimə görə mən özümü asıb öldürmək istəyirəm. Sizə bir söz deyim, xalq bağışladı. Tutalım, xalq bağışladı. Yenə mən vicdanım özümdə, içərimdə... Sizin vicdanınız özünüzü bağışlayacaq mı? Bağışlamayacaq. Mən artıq ona son qoyub, bəlkə deyirəm ki, qaçım, çıxım, gedim harasa, ayağım ara, başım ora, çıxım, gedim buradan. Heç kim məni görməzsə, görməsin, mən heç kim görməyim. Bəlkə də heç Azərbaycanlı olan bir, olmayan bir yerə gedim ki, orada Azərbaycanlı olmasın, ki, məni tanımasınlar.
Sizin bak, bu durumdayım. Sizin elədiyiniz hərəkət heç Azərbaycanlı olmayan insan da onu eləməzdi. Açın onu başa düşürəm. Onu başa düşürəm. Yəni ki, məni tanınamaxı. Hara gedirəm? Əgər doğrudan da elə bir şey var idisa, siz kişi kimi bir dəfəri qutarmalıydınız. Yox elə bir şey yox idisa, siz özünüz öz namusunuza bir daha ləkə gətirdiniz. Bunu mən açığı deyirəm. Heç bir kişi öz-özünə bağışlamaz. Amma bunu da heç bir xanım öz həyat yoldaşına keçməz. Əgər Tənanə xanım onu keçirsə, deməli Tənanə xanım... Ola bilər 5 gün yaşayaram, ola bilər ki 5 il, 10 il yaşayaram. Ancaq ölümümün, həyatımın sonuna kimi heç vaxta bağışlamayacaq. Yox, siz bağışlamalısınız, özünüzü, həyatınızı nə ilə bağışlamalısınız? Gözəl ailə başçısı olmaqla. Balalarınıza gözəl ata olmaqla. Yox, mən vicdan əzabı çəkib özümü bağışlamıram. Bəli, o heç. Ona görə deyirəm. Bəli. Yəni, xalqımızın qarşısında mən onu etiraf edirəm ki, bax, sizin bu etiraf verilişinizdə, yəni, etdiyim səhvlərə görə xalq məni bağışlayacaq mı, deyir, onu bağışlamaq olarmı? İndi mən deyirəm, əziz tamaşaçılar, belə bir söz var. Bugün şov biznesin çirkabında çapalayan ulduz xəstəliyinə düşən insanlardırmı? Yoxsa toylardan qazanılan pullardırmı? Yoxsa mənəm-mənəm deməkdirmi? Yoxsa şan-şöhrətdirmi bu insanları bədbəxt edən? İndi bu suala siz cavab verin. Bu insanları, bu cütlükləri bağışlamaq olarmı? Xüsusən də Musa müəllimi bağışlamaq olarmı? Bunu sizin bizə göndərdiyiniz məktublar və Facebook-ma, internetə göndərdiyiniz məktublar, elədiyiniz zəylər biləcək ki, bağışlamaq olar, yoxsa yox. Və bugün əgər bir cani, deyək bir cani, bir müttəhim, hakim qarşısında, burada bizim hakimimiz Allahdır və oturan da siz 9 milyon Azərbaycan xalqı, bir ailəni yenidən qovuşmağa rəva bilirsinizmi? Bir balaları atasız, anasız böyüməyə rəva bilirsinizmi? Əgər bilmirsinizsə, onda bu insanları gəlin, əfviyyə bağışlayaq. Çünki bu, başqa insanlara da nümunə olsun və bir daha öz ailələrinə, nəinki öz ailələrinə, başqa insanların da ailələrinə ləkə vurmasınlar. Çünki ləkə çox bir şeydir. O ləkəni hələ-hələ yumaq olmur. Mən də inanıram ki, bu günləri tam səmimi etiraf oldu. Çünki Musa müəllimin göz yaşları onu bir daha sübut etdi ki, Musa müəllim bir səhv bir addım atıb, amma yenə də mən aparıcı olaraq öz mövqeyimi bildirdim və psixolog olaraq dedim ki, bu insanın doğrudan da səhhətində problem var. Əgər problem olmasaydı, heç bir kişi öz ailəsinə o ləkəni vurmazdı. Problem var və Musa müəllim sırf psixolog yanında müalicə olunmalıdır. Mən onu deyirəm, yəni ki, bu ailənə yenə deyirəm, əgər bir yerdədirsə, çalışaq bir yerdə olsun Tənanə xanım. Siz nə deyirsiniz? Bağışlayırsınız mı Musa müəllimə? Bəli, bağışlayıram. Çünki üvladımız var. Özü dönə-dönə üzr istəyib məndən. Gərək, belə deyək. Onda tamaşaçılarımızın da fikirlərini öyrəndik. Sizin də fikirlərinizi bildik. Və mən Allahdan sizin ailəyə bundan sonra yenə deyim, uğurlar arzulayıram. Və sizə can sağlığı arzulayıram. Və arzu edirəm ki, bu xoşa gəlməz hadisəni, xoşa gəlməz anları özünüz
öz ailə möhkəmliyinizlə yuyasız, təmizliyəsiz və Tərənə xanımın o gözyaşları, Musa müəllimin o gözyaşları mən inanıram ki, yerdə qalmaz. Yəni, bu doğrudan da böyük bir faciə idi. Bir faciədən də faciə. Tərənə xanımın ürəyi yanır, ancaq bilirsiniz nədir? Bu, hər bir qadına, nə deyim, mən artıq bir söz deyə bilmirəm. Heç bir söz deyə bilmirəm, Musa müəllim. Yəni ki, bu elə bir şeydir ki, elə bir dəhşətli bir şeydir ki, mən bu sözə söz gətirə bilmirəm. Kimsə kimi vurur, ölür məsəl üçün. O insan gedirsən, ölü yiyəsindən üzr istəyirsən. Deyirsən, bilmədim. Amma bu elə şeydir ki, bu bıçaq yarası, xəncər yarası sağalır. Amma söz yarası sağalmır. Siz özünüzdə olmamışsınız. O da ki, insanın qəlbinə şeytan olur. Bəli. Yəni, o məni əhatə edən o mənfi insanlar ki, hansı ki, o əhatə elədilər və o şeytanı qəlbinə saldılar. Ki, bu hərəkət alınmıyor. Neçə eldir sevdiyim bir insanı, nətər təhqir eləyə bilərəm. Sonra oturmuşam, başıma kəlli qapaz qoyuram ki, Musa, deyirəm, sən nə elədin? Nə eləmsən sən? Üzgünün qabağında oturmuşam, başıma vururam, deyirəm, sən nə elədin? Niyə belə elədin sən? Ayılmışam sonra. Ola bilərdi ki, mən heç o söhbətdə, məsələn, heç bir şeydi, bax, adi bir söz idi. Öldürə də bilərdim bunu. Onu öldürəndən sonra özümü də öldürəcəkdim. Bəs balalar? Ola bilər ki, onları da öldürərdim. Hamısını öldürərdim. Allah rəhmət eləsin. Yəni, ona sevindən kim çox şükür. Yox, mən xalqımızın qabağında çıxıb sizin verilişinizdə etirafımı eləyəcəm. Deyəcəm ki, budur. Xalq, yenə deyirəm, qurban olun xalqımız. Elədiz ax. Xalqımız, yenə deyirəm, mən üzr istəyirəm xalqımızın qadasını alım. Xalqımız olmasa biz kimik? Biz də xalqımızın boyda zərrəcik balalarıyıq. Yəni, biz də çalışırıq ki, həmişə nümunəvi kimi həyatda özümüzü göstərək, xalqın sənətkarı üçün rəğbətin qazanaq. Yazdığımız o musiqilərlə, o çıxışlarımızla, o sevgimizlə, məhəbbətimizlə cəmaatın, xalqımızın rəğbətini qazanaq. Baxıb, birdən-birə belə olmağını Şok kimi açılığımı oldu. Yəni ki, niyə görə birdən-birə həmişə bir-birimizi sevən, bir-birimizi istəyən bir insan... Onu özünüzə sualı verir. Öz ailəmizdə də yox. Bəli, özümə, mən öz-özümə deyirəm. Bəli, bəli. Güzgün qabağını demirəm mi? Deyirəm ki, nə oldu axı birdən-birə... Bu mənəm, mən deyiləm. Sən, hə, mən, o mən deyiləm. Bəli. Həmin Musa, o mən həmin adam deyiləm. Baxıram ki, bəlkə güzgüdə özümün içimdə daxilimdə olan şeytanı görüm. Min dəfə deyirəm ki, Allah sənə kör şeytan, lənət eləsin. Amma Musa müəllim, çox vaxtda şeytan elə insanın özüdür. Biz şeytan deyəndə həmişə quyruqlu, qulaqlı nəsə axtarırıq. Amma bilmirik ki, şeytan elə biz insanları... İnsan qəlbinə girir, bəli, girir onun şeytan. Bəli, İnsan cilidində şeytan var. Yəni, söhbət onları ki, bax, ona görə də mən dəfələrlə, bax, döymüşəm də özümü, yumruqlamışam da, vallahi elə axının dəfə dünən vurmuşam yenə. Başıma nətər vurdumsa, Allahın olsun. Üç dənə belə kərpişsin. Dəyə vurmayın da, başınıza vıra-vıra gəldiniz, bugünə çıxdınız. Elə başına vıra-vıra ağırdan gedirsiniz. Elə başıma vurdum deyə, bəlkə də elə biraz o qədər vurdum deyə. Valla, yox, elə... Onda biraz zamkan elədi, nəsə biraz düzəliş var. Yox. Axırıncı yumruqdan sonra. Axırıncı kərpiz Tərənə xanım vurar sizin başınıza. Narahat olmayın, Musa müəllim. Bilirsiniz, sizə bir söz deyim. Yenə də, biz gəldik, elə bir məqama gəldik, çıxdıq ki, burada artıq siz etiraflarınızı etdiniz və mən də aparıcı olaraq sizə bəraət qazandırmıram. Nə də sizi tərifləmirəm, nə də sizin tərəfinizi saxlamıram. Mən Allahın altında olan hadisələri deyirəm ki, yəni bugün mənə müraciət edən insanlar nə bugün populyar deyil, nə öndə gedənlər deyil, nə cəmiyyət içində tanınanlar deyil, adi insanlardır. İnanın, ailələrdə elə bir problemlər var ki, o problemləri biz üzə çıxarsaq, cəmiyyət qarşar bir-birinə. Yəni, hər bir ailədə, hər bir ailə kiçik bir dövlətdir. Bəli. Və bu ailələr birləşərək böyük bir dövlət əmələ gətirir. Və o kiçik dövlətin içində, o ailənin içində hər ailənin özünün öz kuralları var. Özünün öz adəti var, öz ənənəsi var. Çalışaq və qapını bağlayırıq, pəncərəni bağlayırıq, o ailənin içində heç kimiz daxil etmirik.
Ve çalışırız ki, bacadan belə o aileden söz çıkmasın. Azdır mı bugünleri ailelerde problemler? Azdır mı neçə iller ər-arvad içerisinde yaşanan yaşantılar? Azdır mı ailelerde evlatlarımız depresiya düşenler? Şimdi görün sizin bu hareketlerinizden evlatlarınız ne kadar stres geçirdi? Depresiya düşdü. Ve siz onları, onlar için yaşamalısın. Ve onun için de ben size bir psikolog kimi dedim ki, deyirəm ki, sizde psixoloji durum normal değil. Siz psixoloji cəhətdən mütləq müalicə olunmalısınız. Heç kim başa düşməsin ki, psixoloq təkcə xəstə adamlara lazımdır. Xəstə adamlara psixiatr lazımdır. Amma hər bir dövlətdə olduğu kimi, bizdə də hər bir ailənin özünün psixoloqu lazımdır. Əgər Musa müəllim o anda acıqlı başla, hisli başla və bu qalmaqal başlamamışdan qabaq bir psixoloqa müraciət eləsəydi, inanın ki, gəlib bu səviyyəyə çıxmayacaq idi. Çünki dərdini anlat, dərdi bilən adama. Bu günləri sizin dostunuzla, sirdaşınızla, yoldaşınızla psixoloqlar olmalıdır və etibar eləməlisiniz psixoloqlara. Onlar sizi qoymazlar. Şəxsən mən İlham Mirzəyev qoymazdım bu vəziyyətə gəlsin, çıxsın. Amma yenə də mən öz müəllimi etdim. Mən Allahın evində olmuşam. Və heç bir müqəddəs ziyarət qalmayıb ki, mən orada olmayayım. Və onun üçün də öz papağımı öz qarşıma qoydum və bu ailəni sizin qarşınıza çıxartdım. Mən bu ailənin tərəfini saxlamıram. Sadəcə Allah və bir də onların günahsız balaların gözümün qabağına gətirdim və bu günləri çıxartdım. Mən inanıram ki, və düzgün qərar etdim və düzgün addım attım və siz tamaşaçılar da mənə dəstək olarsınız, bu insanlara dəstək olarsınız və bu insanlar bundan sonra öz sözlərini deyərlər. Artıq biz hər bir sözümüzü dedik. Mən sizlə xudafisləşəcəm, amma sonda sizdən siz onu əhv etdiniz, siz də üzr dilədiniz həm Tərənə xanımdan, həm də xalqımızdan və bir daha son sözünüz, son sözünüzdən sonra orada oxuyacaqsınız və sizi yola salacaq. İlham Bey, sizə təşəkkür edirik. Ən böyük təşəkkür sizə düşür. Çox sağ olun ki, bizi bu gözəl verilişinizə dəvət etdiniz. Space kanalının rəhbərinə təşəkkür edirik. Space kanalının valla rəhbəri o qədər ali cənab, o qədər necə deyim, bilirik, o qədər necə barışığa meyilli, o insan o qədər, nə bilim, Space kanalının rəhbəri valla. Elə bütün rəhbəriyə də, bütün heyətə, bax bizi operatorlara öz təşəkkürümüzü bildiririk, minnətdarımızı bildiririk. Ən əsası, yəni sizin bu gözəl açdığınız bu verilişə təşəkkürümüzü bildiririk, sizə minnətdarımızı bildiririk. Ki, bax, bütün tək bizim yox, bizim kimlər nə qədər varsa onların da həyatını, yəni çalışırsınız ki, dağılmaqda olan ailələri çalışırsınız, bizə işləyirsiniz. Və onların dərdinə şərik olasınız. Mən yenə deyirəm, sizə minnətdarımı bildirirəm və bu verilişə dəvət etdiyinizə görə. Qaldı ki, Tərənə xanımla, yəni, yenə deyirəm, mən yenə üzr istəyirəm və gözəl xalqımızdan üzr istəyirəm. Yəqin ki, onlar da mənə başa düşərlər. Hər bir insan, insanlar cürbəcürdür, barmağın cizgiləri kimi hər bir insanın da öz xüsusiyyətləri olur. Düzdür, yazdığım musiqilər də göz qabağındadır. Mən də vətənimi, xalqımı sevən insanım. Yəni, xalqımızı, torpağımızı, vətənimizi sevən insanım. Mənim yazdığım mahnılardan hamısı o. Bilinir, bəli. Hər bir insanın 50 yaşım var. Görsən ki, o yaşa baxmır da, hansısa bir vaxt olur, o insanda psixoloji gərginlik olur. Yəni ki, o dəyişikliklər olur. Beyindir də, olmadı belə, görsən nəsə hansısa o zamkan eləyir, nəsə bir çatışmamazlığı olur insanda. Yəqin ki, mən də vaxtıma düşüb, biraz da gərginlik vaxtıma, biraz da əsəbi vaxtıma, oradan təsəvvürlə 28-dən mən o tıxaclardan evə gəlib çıxana kimi ürəyim partlaya-partlaya təsəvvürlə elə maşını saxlayıb piyada qaçmaq istəyirdim. Aha, burada dediklərimiz sonda da deyirik ki, öz dilinizdən deyin ki, telefon xəttində, başqa kanallarda dediklərinizdə yəqin ki... Onlar hamısı boş şeylərdir, hamısı yalandır. Mənim verdiyim müsahibələrdə hamısı yalandır. Yəni, mən onu etiraf etmək istəyirəm ki, bu sadəcə olaraq mən... Qısqançlığımdan, yandığımdan, hələ mənə dedilər ki, bəlkə lazım deyil, vermək, dedim, verin. Bunu da mənə dedilər. Bəlkə Musa müəllim. Bu da etirafdır. Dedim, verin.
Dedim verin. Yayımlayın, her yerde deyin. Gör ne kadar mənim əsəbim yerinde olmayıb. Doğrudan mənə dediler. Balamın canı. Dediler ki, yani o kızlarımın canı and olsun. Dediler ki, belki lazım değil. Dedim deyin, verin. Yani mənə biraz da təzik, təsirlər. Biraz da özümün gərginliyim, biraz yok. Belki de deyirdim, beynim partlayır. Bak, ben içine o cür mövqe tutmuşdum öz beynimle. Bak, bunu etiraf elədiniz. Tamaşaçılara da etiraf elədiniz. İndi öz qohumlarınıza ne sözünüz var? Onu da deyin, qutaraq söhbətimiz artık bize vaxt verilir. Qohumlarım, yani evvelden bu, yine dedim, onu açıkladım ki, evvelden istedim. Evveli bildiğin, indi sizin olara son sözünüz. Benim orada son sözüm deyende ki, Allah özü baxırdı. Allah herkesin öz özünü özü götürür. Qaldı yaşlanamdı. Yine o da buradan deyirəm, sən mənim anamsan, sən məni dünyaya getmişsin. Yine mən sənin balan olduğun kimi, mənim də balam var, mənim də balalarım var. Mən sənə əziz olduğum kimi, onlar da mənim balalarımdır. Ancaq otun yeri üzerinde Allah'ımıza can sağlığı versin. Ancaq orada yine deyirəm, mənim en sevdiğim dünyasını dəyişən kardeşim Allah rəhmət eləsin. Balaca kardeşim. Olanım, onun balalarına qurban olum. Yani ben hədsiz dərəcədə, ben ancaq onları çok istəyirəm. Ne bileyim, her Allah baxsın. Allah özü götürür. Başa düşdüm, başa düşdüm. Etiraflarınız çok düzgün, səmimi. Ve bu etiraf Space'in silinməz, etirafın silinməz arxivində də qalacaq. Ve bu etiraf, eğer fikirləşən var ki, bu yalandı, nədir? Bizim etirafımız arxivdədir. Nə vaxt istəsək, onu çıxardıb verə bilərik ki, bax, budur, budur. Və bir kəlmə də danışıqlardan kəsilmədən bu insanların, bu ailənin etiraflarını siz tamaşaçılara təqdim etdim. Və sizin ixtiyarınıza verildi ki, bunları bağışlamaq olar, yoxsa yox. Samimi etiraflarını etdilər. Mən inanıram ki, bizim xalqımız mərhəmətli, rəhimdir və hər bir şeyi də görəndir. Onlar tüklü kişidən seçilir. Onu demək istəyirəm ki, istəyir dost, qardaş olsun, yaxın olsun, ana olsun, bacı olsun, ata olsun. Yəni, əgər mənə qarşı bu mövqeyi tutublarsa, yəqin ki, mənim də içərimdə, daxilimdə o mövqe dəyişilməyəcək onlara qarşı. Yəni, müsbət təsir göstərməyəcək. Yəqin ki, mənfidən mənfi olacaq. Allah'ın köməkliyinə qohumluqda da mehriban olarsınız yəqin ki bundan sonra inşallah. Yəni heç bir qohum qohumun pisliyini istəməz. İstəsə də yəqin ki axıra kimi getməz. Hər hamınıza mehribançılıq arzu edirəm. Allah özü baxır da. Amin. Amin. Özü bilən məsləhət. Deməli bir-birinizi əhv etdiniz, bir-birinizi bağışladınız və bu gün də son qoydunuz bu söz söhbətə. Yəqin ki inanmıram ki bundan sonra artıq bu mövzuya. İndən sonra, bugündən sonra istəmirəm də, icazə də vermirəm ki, bu söhbətdən danışsınlar, bu söhbətə qayıtsınlar. Bilirsiniz necədir? Bizi istəməyənlər istəyir ki, bu şeyləri təkrar-təkrar eləsin, qıcıqlandırsın. Bu söhbəti necə qayıtmaq olar? Axı, əgər bütün Azərbaycandan qıraqda, başqa ölkələrdə də əgər bu söhbət yayılıbsa, bu yenə deyirəm, mənim səhvim ucbatından yayılıb. Yəni bugün də sırf etirafınızı elədiniz. Buna çox sağ olsun bizim Space kanalının rəhbəri də bax bu cür şəraiti yaratdığı üçün. Və mən inanıram ki, bundan sonra da çalışacaq ki, dağılan ailələrə kömək eləyək. Mən də Axçeymin adından bax bu gülü, elə ağ paltar geyimisiniz, bax bu gülü sizə əlməğan edirəm. Sizin də bütün işlərinizdə Axçeymin xidmətlərindən istifadə edin. Axçeymin brenddir. Azərbaycanda Axçeymindən istifadə edirik. Oradan götürürük, alırız. Bəli. Onun üçün də Axçeymin bu gülü göndərib ki, Təranə xanıma bunu verək. Hacıya da elə buradan. Hacıya da və Hüseyin bəyə də öz dərminətlərimizi bildirək. Və sonda mən istəyirəm ki, əgər əvvəlin qəmli notdan başladıq mahnını. El eləyək ki, sonluq gözəl bir şux mahnı ilə, barışıq mahnısı ilə qutarasız.
Teşekkür sağ olun, çok sağ olun. Mən inanıram ki, bu etiraf sizin ürəyiniz üçün olacaq. Əgər bir insan ki, öz etirafların 9 milyon Azərbaycan xalqının qarşısında edirsə, mən inanıram ki, o insanı əff etmək olar. Çünki hər bir müddəhim hakimin qarşısına çıxanda hakimə istəsə də yalan danışsın, amma öz vicdanının qarşısında yalan danışa bilməz. Bugün də bizim verilişimiz elə alındı ki, bir cütlük bu qalmaqaldan, bu çirkabdan xilas olmaq istəyir. Mən öz bacardığımı etdim və bir insan kimi, bir hacı kimi, bir Allah adamı kimi və bir aparıcı kimi deyək ki, bu ailəni sizin qarşınıza çıxartdım və o insanların nə qədər səmimi olub-olmadığını siz məndən də yaxşı bilirsiniz. Və bu günləri biz tamaşaçılarımızın da sorğusunu dinlədik. Tamaşaçılarımız arasında da inananlar da oldu, inanmayanlar da oldu. Amma etiraf etmək yüngülləşməkdir. Əgər bir insan ki etiraf edirsə, öz günahlarını boynuna alırsa, o insanı əff etmək bizim aliliyimizdir. Əgər bizi yaradan Allah bizi əhv edirsə, biz də hamını gələ əhv edək. Çünki yaradan bizi əhv edir, yaradan bizi yaradıb, biz kimik ki, kiməsə şər ataq, böhtan ataq. Qoy Allah bizi şərdən, böhtandan, xətadan uzaq eləsin və ailələrimiz dağılmasın, balalarımız atasız, anasız qalmasın. Elə bu arzularla da mən sizlərlə xudafisləşirəm, sağ olun, sağlıqla qalın deyirəm. Gələn həftənin şənbə günü görüşənə gedirəm.